Axşamınız xeyir olsun, qardaşlar, dostlar, yoldaşlar, balıq həvəskarları. Hər birini salamlayıram, qardaşlar. Yenə də balıq deyəm, naçovkaya gəlmişəm. Spinnikləri atmışam elə, deyolar, 15-20 dəqiqə. Çox soğuk idi hava. Qərara gəldim ki, ocaq qalayım, qızışım. Biraz da tərliyəm. Ona görə dedim, soyuqlamamaq üçün ocaq qalamışam. Qismət qardaşım qəşən bir yerə gətirib bizi. Adıya getmişəm lotki ilə. Görək, burada nə indirək. Ocağım öyrəndə atmışam, qızışıram. Spirliklərim ödü, hamısı düzmüşəm aralığa, qıraqlara. Gelin bir samovardan da bir stəkan çay süzüm içeyim. Biraz odun zat doğradım. Tərrəmişəm. İnşallah Allah yetirər balığı. Yasif də, Yasif də. Yasif də. Bərəkət, bərəkət. Bərəkət. Yarım saat idi dostlar atdığım. Bir nəyəsini çıxartdım. Allah bərəkət versin. Yaxşıdır, sazandı. Harada kiloya yaxın var. Bunu da vırırdı. Hə, dostlar. Bax, birini də çıxartdım. Əşə bir dənə də sazan çıxartmışam. Super sazandır. Ya Allah. Kaç raz misal ilə indi gəldi, çatdı bura. Qonağımız gəldi, misal, qonşum. Çatan kimi əyəqi yüngüldü, yaxşı bir sazan çıxartdım. Gedim, misalı götürüm, gəlin bura. Hə, dostlar. Bax, misal gəldi. Misal, xoş gəlmişsən, qardaş. Sağ ol, balıqlı olsun, Allah hamını üstünə götürsün. Amin, amin. Gecə vaxtında oturmuşuq hərəmiz və qismət qardaşımızı. Oturmuşuq, bitkə çörəyə yiyək. Naçovkada, indi Naçovkada son zamanlar ancaq Naçovkaya gəlir balıq. İnşallah indi Naçovkada çalışacaq ki, görsədək. İndi qaranlıq da, nəyə bacarırıqsa onu eləyəcək Allahın köməli ilə. Nə olacaqsa qardaşlar, görsədəcək sizə. Bax beləncinə, suyun qırağında bax beləncinə istirahat edirik. Allah verəndən, nəmli yemişindən, kalabasasından, xiyar pomidorundan. Bunun ləzzəti ayrıdır. Spinliklərdə səhbişik. Üstündə də zıngırıqları var. Yəni, kim gəlmək istəsə, ancaq spinliklə gəlsin. İnşallah indi onun qurğuşumdur, yemdir, necə qoşulur, nədən istifadə edirik, sizə göstərəcək. Çörək yiyəndən sonra biraz sərbəstlik yaransın. İnşallah göstərəcək. We'll be right back.
İsmət də oturub orada balıq gözləyir. Tezcəndən iki dənə balıq qaçırdı. Çıxarda bilməyib, domçası yoxdur. Nəfər güc gəldi mə bu. Bu dördü sən canım. Küləyə baxın, küləyə əsər başladı. Görüb çıxartmaq lazımdır. Yəni beləsinə bir zəhmət olmaz. İri balıq qaldırsın, ağzı tırıladılar. Ona görə də çalışmalısan ki, yormalısan, sonra qomçu ilə götürməlisən. Eyvah. Gördüyünüz kimi bax, yemlə. Yem quruşundur, yemi yeyib. Yemi yeyib, yeyib, tiyələr keçib ağzına. Hər sağ. Hələs, hələs, hələs. Dartma, dart vurma. Dart vurma, dart vurma. Azarı öldürdüm. Toba. İsmet, İsmet. İsmet ancak. İsmet ancak kaçırdır. Ne diyorsun dostlara? Kaldırdın mı balık? Seni vur diyorum şey, kişiymiş gibi. Çarptın mı balığı çarptıyorsa değil mi?
istəyir, çiçi yesin. Qardaşlar, araç saydı, bax bura. Araç say. Oy, nə qaçıtdın, ha? Görün ağarı yeri. Tartır ey kısmet, tartır. Bak gitti bir yana. Ustalık lazımdı. Bu yere bile tartıp kırak atmakla diyor ya. Bak bunu seligeli. Hoppa, bak belə. Bak qardaşlar, yenə də bax göstərdilən yemlə. Hareket. Hareket. Hikmət yerində işte kesip opaya. Oraya opaya da oturur. Evvel o bakırda oranın hepsi değmedi. Kulayca bir insan vermedi. Şimdi kulay seyri. O tarafa bayağı bir yer var. Bayağı zon. Oraya geldi. Geçtim de oranı attı. Birini çıkardı. Yakışının birini çıkardı. Evet dostlar, Bakıdan qonağımız gəlir, İntiqam. İntiqam qardaşımız. Bak burada elə qırmağın hazır yer. Qardaş, xoş gəlmişsən, səfa gətmişsən. Bak, araz sahibdə. İnşallah görə Allah nə getirir. Çox küləkliydi qardaşlar. Hava çox küləkliydi, imkan vermir qırmaq atmağa. İndi inşallah nə olacaqsa, onu göstərəcək sizə. İntiqam, bu yem barəsində öz fikri bildir, yəni necədir bu sərf eləyən şeydir, bundan istifadə eləmişsən yoxsa yox? Mən həmşə bundan istifadə edirəm. Haa, yaxşıdır da, olur da. Haa, tutmusam mı bu ilə? Görəkdən, haa, tutmuşam, çox tutmuşam.
harda tutmuşsam, harda atmışsam? Ayanda, Sabidabadda. Vay, sağ ol, hə. Olub də, gəlib, hə, sazanıza. Boş qayıdım. Ha. Yaxşıdır, də, yaxşıdır. Maşallah, yemlə həmişə yaxşı balıqlar tutmuşuq biz. İndi görək, arazıza inşallah nə inirik. Gəlir mi intiqam? Nəticə iri şeydir. Spinnikini dartıb apar, sındırdı yuxardan. Spinnikı sındırdı. Dostlar, baxın. Spinnikini sındırdı. Öbürdən gördü. Bax, bir ləzzət. Qaçırdı, dalizəm mən çarptım. Yaxşıdır. Artıq yekunlaşırıq dostlar. Külək imkan vermədi. Gedirik. Yaxşı da balıq tutmuşuq. Bax, bizim bu da balığımız. Gətir, çıxart çölə, çıxart çölə. Maşallah, maşallah. Çəkilərə bax, çəkilərə bax. 2
kimi idi hə deyən arazda balıq yoxdur. Ha qardaş, hər yerdə balıq var, hər yerdə. Sadəcə onlara tutmaq lazım. Qoy yerə, qoy yerə, qoy yerə. Maşallah, bax, bax, 2 kiloluq, kilo yarımlıq, kiloluq. Hansı çəkidə istəyirsən bas azanlardır. Sal necədir? Əla. Əla. İstirahat edədik də, qardaş. Ha, cürbəcür. Allah bərəkət versin. Allah bərəkət versin. Gedək də. Sarı su, nə bu? Onun da özün yeri var, düzdür. Yəni, tuturam da burada arazın. Maşallah, maşallah. Qismət də orada da qismət bilmirəm də tutub. Səbirlə, təmkinlə oturub atsın. Hani özüm o əvvəldə göstərdiyim kimi də yemlə, sonra burdan nə iləsə, onu nə ilə tuturamsa onların hamısını sizə göstərdim. Ona gəlir, bağ olur. Yerlər də kəssin. Yaxşı balıqlar arasında. Yaxşı balıqlar. Gedək mi sağ? Gedək. Hələlik. Kanala abunə olub, like verməyə yaddan çıxmasın. Bura. Şey etdiniz ha? Ha? Baxın. İti geldi yani. Hə, qardaşlar, çıxılar. Yudunan o, yu, falçının yu günə. Kismətin tutduğu balıq. Baxın. Qəşən sazan tutur. Valla. Kiloğdan artıq olar. Yanmışsan, ya? Həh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